Deputatlığa namizəd Fəzəli Ağamalı 1995-ci il mart ayında dövlət çevrilişinə cəhd qarşısına alınmasında igidlik göstərib şəhid olan Azərbaycan Respublikasının milli qəhrəmanı Xanoğlan Məmmədovun büstü önünə tərcələr qoyub. Mart hadisələrində çevriliş haqqı saldı. Bəli, bəli. Mart hadisələrində artıq dövlətçiliyimizə qarşı son cəhd idi. Rövşən Cavadovun ətrafında olan antimilli qüvvələr. Burası ilə dəymişdim. Əlbəttə mən qoydum. Dövlətçiliyimizin keşiyində dayanan bu cür igid olanların hesabına avantürədən xilas oldu. Şəhidlər verdik. Xanoğlan kimi igid olanlarımız şəhid olsa da dövlətçimiz qorunub saxlandı. Ondan sonra artıq Azərbaycanda dövlətçiliyimizin əsaslarını qurmaq üçün ciddi addımlar atıldı. Konstitusiya qəbul edildi, Milli Məclisə seçkilər keçirildi və rəhmətli Ulu Öndərimizin dərin islahatları başladı və beləliklə bax bugünkü yaşadığımız yüksək səviyyəli Azərbaycan dövlətinin əsasları 1995-ci mart yanına qalır. Fəzəl Ağamalı Xanoğlan Məmmədovun ata ocağında milli qəhrəmanın ailəsini ziyarət edib, milli qəhrəmanın anası ilə səmimi söhbət etmiş. Bu anamızla görüşək. Mən sənin üzrə versən öpüm alınma. Mən çox şadıq ki, siz həqiqətən Azərbaycanın elə müqəddəs xanımlarındansınız ki, vətən üçün canından keçən bir igid övladı dünyaya gətirmişsiniz. Onun vətənpərvər övlad kimi yetişirmişsiniz, formalaşdırmışsınız və o doğrudan da ən çətin anlarda sizin verdiyiniz tərbiyə, sizdən aldığı o genetikanın, vermiş olduğunuz əziyyətin qarşılığında o borcu təkcə sizin qarşısında deyil, vətən qarşısında yerinə yetirdiyi, dövlətçiliyimiz təhlükədə qalanda öz sinəsini o xainlərin önünə, onların gülləsinin önündə çıxarıb dövlətçiliyimizi xilas elədi. Ona görə siz ondan fəxr edə bilərsiniz. Seçkilər haqqında demək istədiyim odur ki, biz həmişə Fəzəl Ağamalının arxasında olmuşuq, həmişə bir əhali kimi, millət kimi həmişə fəxr eləmişik ki, bizim belə deputatımız da var. Gördüyü bütün işlərdən, gördüyü bütün hər bir şeydən çox razıyıq. İnşallah həmişə daimə olaraq bizim deputatımız olaraq qalarsınız. Çox sağ olun. Bugün də hər birimiz xoş buyurub, xoş gəlmişsiniz. Həqiqətən bizim kimi bir milli qəhrəmanın ailəsi üçün çox böyük şərəfdir ki, bizim deputatımız bizi qiymətləndirib, bugün bizim qapımız açıb. Çox sağ olun, çox təşəkkür edəm hər birimizə. Deputatlığa namizəd Fəzəl Ağamalı seçicilər 60 saylı Salyan Neftçala dairəsi üzrə Fəzəl Ağamalını bir mənalı olaraq dəstəkləyir. Neftçala rayonu Balasürə kənd sakini Həsənov Rəşid. Bugünləri burada bizim deputatımız namizəd deyək. Əvvəlki deputatımız gəlib, biz yenə burada görüşürdük, biz ona görüşdük, bizi təmkinlə dinlədi, nə problemlərimiz var, hamısını yazdı, yanında köməkçilər də yazdılar ki, yəni ki, yaxın vaxtda bu problemlər həll eləməz olunmasında bizə köməklik göstərəcək. Qabaqcadan uğurlar arzulur ki, seçilsin, bizim deputatımız olsun, elə neçə ildə olub, biz o uğurlar arzulur. Qədrova xanım, Neftçala rayon qarşıda kənd sakiniyəm. Bugün Fəzəl Ağamalı bizlə görüşlər keçirildi. Hər kəsənə görüşlərlə razı qaldım. Fəzəl müəllim səbətlər verdi, kəndə problemlərini dinlədi. İnşallah Fəzəl müəllim seçkilərdə oxuyur. Növbəti seçkilərdə də və ilmi seçkilərdə biz Fəzəl müəllim dəstəkləyirik, dəstəkləyəcəyik. İbrahim Cəbrailov, Fəzəl müəllim bizim əvvəlki deputatımız olur. İndi 60 saylı Neftçala rayon seçkiləri öz namizədini irəli sürür. Fəzəl müəllim deputat olduğu illər ərzində həmişə sovetliyin qayğılarına maraqlanıb, çox insanlara həm mənəvi, həm də maddi dəstəyin üstə verilməsə, müəyyən adəti təşkilatlarından verilməsi təmin edib və biz də bundan sonra Fəzəl müəllimi ilə dəstəkləyirik.